Ermənilərlə Birləşmiş Ştatların paytaxtı Vaşinqtonda toqquşma olub. Bu toqquşma qondarma erməni soyqırımının il dönümünü qeyd etməyə çalışan erməni icması ilə türklər arasında baş verib. Qarşıdurmanı izləyən Aynısın Vaşinqton bürosundan Sevinc Osman qızı xəbər verir ki, ermənilərin təxribat yaratmaq cəhdi baş tutmasa da, aksiya Amerikanın erməni və türk icmaları arasında mövcud olan dərin uçurumu nümayiş etdirdi. Aksiyası əvvəldən şoy hesablanmışdı. Başlarına Ermənistan bayrağı bağlayan motosikl sürücüləri öz zəhimli görünüşü, mühərriki bağırtması ilə türk icmasını vahiməyə salmalıydı. Baş verməyəndə isə uzun ölçülər görünür təxribat yaratmaq məqsədi ilə əks düşərgənin içərisinə girirlər. Bir qədər əvvəl türk nümayişçilərə söyüş deyən və onları təhqir edən motosiklistlər indi isə türk nümayişçilərin arasında girmişlər və hazırda iki tərəf arasında qarşı durmanın baş verməsi ehtimalı yüksəkdir. Sanksiyalaşdırılmış aksiyada təhlükəsizliyi təmin edən polis, müsəlman nümayişçiləri təhqir etməyə çalışan bakirləri öz yerinə, ermənilərin cərgəsinə göndərməyə müvəffəq olur. Başkan! Başkan! Terör havası, korkutma, hep bunların taktiği bu. Doğru bir şey söyleyemezler, çok acıyor. Çünkü en küçük çocukları getiriyorlar, üzerine siyah gömlekler giydiriyorlar. Nazilerin çocukları gibi kara gömleklerle geliyorlar. Büyük Ermənistan xulyasını yaşadanlar isə öz niyyətlərini gizlətmirlər. Amerikanın Erməni Assambleyasının rəhbərlərindən biri bu təxəyyülü yayanlardandır. Biz ədalət, öz torpaqlarımızı və soyqırımın tanınmasını tələb edirik. Buna nail olmaq üzrəyik. Az qalıb. ABŞ-ın erməni cümasının on illər boyu yaşatmağa və inandırmağa çalışdığı xülyə cavabsız qalmır. Bunlar yalancı ermənilərin sözcüləri, bunların hiçbir zaman hedeflerine ulaşamayacak ama biz her zaman bir millet, iki vatan Azerbaycan'ın yanındayız. İlk önce Karabağ'ı kurtarmamız lazım. Erməniləri qıcıqlandıran bir məqam da qondarma anın günündə türk tərəfinin musiqi səsləndirməsi oldu. Emisarların hədə qorxusuna baxmayaraq, aksiya boyunca Türkiyənin vətənpərvər havaları, Azərbaycan himni və xalq mahnılarımız ifa olundu. Aksiyanın sonunda isə Amerika türkləri erməniləri evə elə mahnı ilə gülə-gülə qorxusaldılar.